kişi və qadın münasibətləri o qədər qəliz məsələdir ki, bir ailənin dağılmasına 90% səbəbkar qadınlar olur. Qala TV xəbər verir ki, bu sözləri müğənni Akşin Fatih Bazar Düzü proqramında deyib. O qadınların səbirsiz olduğunu bildirib. O baxımdan yox ki, səbr etmirlər və ya günah qadındadır. Kişi çox səhv edə bilər, amma onun arxasında dayana bilən bir qadın lazımdır. Həmişə Azərbaycan kişiləri evə söykənib. Evin içində problem olarsa, kişi heç yerdə rahat ola bilməz. Balaca problem dırdır oldusa, sağalmayan izlər buraxıldısa, o kişi çöldə də rahatlıq tapmayacaq və sonunda gəlib evinin ocağını da söndürəcək, deyə o bildirib. Nizami rayonunda gənc oğlana 5 bıçaq zərbəsi vurulub. Hadisə Bəkir Çobanzadə küçəsi 41 ünvanında baş verib. 1994-cü il təvəllüdlü Qarazadə Nahid Tahiroğlu dostu ilə əlbəyaxa dava zamanı kürək və üz nahiyəsindən 5 bıçaq xəsarəti alıb. Yaralı ağır halda xəstəxanaya çatdırılıb. Hadisə ilə bağlı Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsinin əməkdaşları araşdırma aparır.